Pandemiya dövründə ən çox istifadə edilən məhsullardan biri həmçinin dezinfektorlardır. Lakin onların tərkibi zərif əl dərisinə xələl yetirə bilər. Və buyurun qarşılayın, ABAD istehsalı olan ətirli və gliserinli ABAD antiseptikləri 4 fərqli növdə. Sizcə bu nəyin iyidir? Hamısından 8 qoxusu gəlir. 10 deyini tam bilmirəm ya, məndə də problem yox. Citruslu bu. Oy, qəşəng ibarə, ancə yadıma. Bu limonlu. Lime. Yemişin iyi. Oy, darçın biraz limonlu belə. Bir çox şirindir. Əfir kimi də. Hansını daha çox beğenirsiniz? Yemiş daha qəşəngdir. Süper, bu yaxşıdır. Lime. Bunlar ABAD-ın yeni antiseptikləridir, spirtləridir, aromatizatorlu və gliserinli. Sadəcə uşağım spirtini bəyənmir. Biz ona aromalı spirt təklif edərik. Bu yerli istehsaldır. Bəli, tamamilə yerli. Həlva. Elbi qulu olsun. Çox sağ olun. Xanım qız, zəhmət olmasa ABAD-ın antiseptiklərindən 4 ədədini mənə də verin. Buyurun.